Hər vaxtınız xeyirli olsun, millət. Bu videoya sona qədər baxın, izləyin bu videonu sona qədər. Çünki az sonra bir Azərbaycan xanımının Oba marketlər şəbəkəsindən, belə deyim, o Oba marketlərinin rəhbərliyinin və oradakı produktların, yəni məhsulların hansı səviyyədə vəziyyətdə olduğunu bir keçmiş Oba işçisi, bir Azərbaycan xanımı sizin nəzərinizə çatdıracaq. Mən nəsə bu qədər, mən hər zaman demişəm, ölkədə haqsızlıq var, ölkədə şərəfsizlik və vicdansızlıqlar. Pastavədə qalın. İndi isə xanımın çıxışını izləyin. Buyurun. Salam, mən Aysu Kərimli, 21 yaşım var. Bundan 2 il öncə 18 yaşımı təhsil tamamlamışdım və Oba Market şəbəkəsində satıcı xəstə vəzifəsində işə başladım. İşə başladıqdan bir neçə ay sonra mağaza müdürü işdən ayrıldı və bölgə müdürün təşviki ilə ailəmin bütün narazılıqlarına baxmayaraq, mən həmin marketdə mağaza müdür çalışmağa başladım. Və yaşımın az olduğu, təhsilimin yetərsiz olduğu üçün bu məsələnin ciddiyyətini tam olaraq qavramırdım. Bir neçə gün hər şey yaxşı getdi, yaxşı işləyə bilirdim. Sonradan mağazada işçi satışmamazlığı başladı. Mağaza işçi vermirdilər və mən tək başıma həm satışa, həm mağaza səliqəsinə, həm vitrin düzümünə, həm mal qəbuluna baxırdım və təbii ki, belə bir şey mümkünsüzdür, yəni çatdıra bilmirdim. İş saatindən qat-qat artıq işləyirdim, elə vaxt olurdu ki, gecələr evə getməyib, iki gün mağazada qalırdım. Yəni, çatdıra bilmirdim. Bölgə müdürə bütün etirazlarımı müdürə gətirdim. Yəni, bütün etirazlarımdan sonra artıq bir dənə işçi verdilər. Həmən işçi mağazadan oğurluq eləməyə başladı, mal kasaya vurmadan verir və kasada gələn artıq pul mənim səyirdi. Şirkət və bölgə müdürü bunu bildiyi halda mağazadan işçi azad etmir, səbəbinin isə işçi satışmaması olduğu deyilirdi. Sonradan bölgə müdürünün də mağazadan oğurluq elədiyini öyrəndi, malı transferatı ilə mağazadan çıxardır, sadəcə o sistemə işləmirdi və həmən məsullar mənim məsuliyyətimdə qalırdı. Və mən bütün bu hallara da artıq tab gətirməyərək işdən ayrılacağımı dilə gətirdim. Orada maaşın yarısını karta vururdular, yarısını əldən verirdilər. Mən işdən çıxacağımı bildirdikdən sonra mən karta yatan maaşımı vurub, amma əldən verilən maaşı mənə vermirdilər. Yəni, haradasa aylıq 200-250 manat maaşımı 5-6 ay boyunca tutdular. İşdən ayrıldıqdan sonra bütün bunları nəzərə almayaraq mənim mağazada 5600 manat kəsir gəldi və onlar bütün yəni bu oğurluqları, mənim qeyd etdiyim səbəbləri və hətta qeyd etmədiyim səbəbləri nəzərə almayaraq mənim yaşımın az olmağından istifadə edib, mənə psixoloji təsir göstərərək məcburi şəkildə borc sənədindən qol çəkdirdilər. Həmin 5600 borcdan mənim o qədər maaşımdan tutulan pulu, işdən çıxarkən məzuniyyət pulumu demək olar ki, vermədilər, çox az hissəsini verdilər. Yəni, ardasa 2000-ə yaxın məndən tutulan pulu borcundan silmədilər. Məni məhkəməyə verdilər və məhkəmədə mənə heç bir məlumat gəlmədi. Məhkəmə heç bir xəbərdarlıq etmədi və əsasız və qanunsuz bir şəkildə qərar qəbul etdi. Sonda məhkəmə bitdikdən sonra mənə məhkəmə qətnaməsi çatdırılmışdı. Mən həmən qətnaməni apellyasiya məhkəməsində şikayət elədim, həmən qətnamə ilə sadəcə bir ayın dolduğunu və apellyasiya məhkəməsində baxılmayacağını bildirdilər. Hara getsəm bu məsələ biz baxmırıq, biz heç bir şey edə bilmərik deyildi. Sizdən çox xahiş edirəm, yəni bu aydan etibarən də mənim maaşımın yarısı tutulmağa başlayıb. Yəni mən kirayə qalıram, kreditlərim var və araşdırılmadım mənim maaşımın belə yarısını tutulmağı, məncə çox qanunsuz bir şeydir. Sizdən çox xahiş edirəm, bu videonu bacardığınız qədər mənə dəstək olun və paylaşın ki, lazım orqanları gedib çata bilsin. Sonda sizə onu bildirmək istəyirəm ki, mən Oba Marketlər şəbəkəsində il yarım işləyən bir işçi olaraq son deyə bilərəm ki, Oba Marketlər şəbəkəsindən çalışın, bacardığınız qədər açıq məhsulatda heç bir şey almayın. Çünki orada mağazalardan təmizlik hüküm sürür. Yəni, mən orada işlədiyim müddətdə mağazalarda kilisalar doluydu və həmin kilisalar məhsulların üstündə gəzirdi. Məhsullara toxunurdu, mağazada dəfələrlə vaxta keçmiş məhsulları, müştərilərə satışı həyata keçirilirdi. Yəni, bunu o marketlə yaşadığım bütün problemləri bir kənara qoyaraq, həqiqətən orada işləyən bir işçi olaraq sizə deyirəm ki, çalışın, bacardığınız qədər oradan heç bir şəkildə alın.